prokuror məmurlarının arxasında Valih Məmmədov və məhkəmənin hakimi Mahir Niftəliyev durur. Şikayətimi Ağdam rayon prokurorluğu üstün bastırır. Ağdam rayon məhkəməsi üstün bastırır. Kanalımıza müraciət edən Ağdam rayon sakini Səxavət İvayev bildirir ki, ondan məşğulluq idarəsinin müdürü və mavini rüşvət alıb və bununla bağlı onun maddi sübutları var. O deyir ki, Ağdam rayon prokurorluğu və məhkəməsi rüşvət faktını ört-basdır etmək üçün çalışır. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video sujetdə. Cənab Prezident, mənim müraciətim yenə məşğulluğumla bağlıdır. Məndən rüşvət aldığı üçün məşğulluğum müdürü və mavini. Bu barədə mən şikayət elədim. Mənim şikayətimi Ağdam rayon prokurorluğu üstün bastırır. Ağdam rayon məhkəməsi üstün bastırır. O rüşvətxor məmurların arxasında Valih Məmmədov və məhkəmənin hakimi Mahir Niftəliyev durur. Mən bu barədə baş prokurorluğa da müraciət elədim. Şəxsən qəbulunda oldum Kamran Əliyevin. Əlimdəki diski təqdim elədim, rüşvətin diskisin. Məktub verdim və özümdən müraciət elədim. İndi baş prokurorluqdan məktub yolluyurlar ki, sən bu rüşvətlə bağlı aparıb verə bilərsən məhkəməyə. Məhkəməyə vermək hüququnuz var. Məktubu da yollayan İstintaqa Nəzarət İdarəsinin rəis mavini baş ədliyyə müşaviri Fəqan Mahmudovdur. Cənab Prezident, mən başa düşə bilmirəm. Rüşvətlə bağlı mən məhkəməyə niyə verməliyəm ki bunları? Baş prokurora təqdim eləmişəmsə, burada baxmalıdırlar bu rüşvətə. Məndən rüşvət alırlar, əlimdə də faktım var. Bunu da bilirlər ki, bunu Ağdam prokurorluğunda, prokurorun böyük köməkçisi Valih Məmmədov durub bu rüşvətxorların arxasında. Məhkəmənin hakimi Mahir Niftəliyev durub bu rüşvətxorların arxasında. Mən dərdim kimə deyim? Cənab Prezident, mən şəxsən sizdən qəbul istəyirəm. Şəxsən Mehriban xanıma müraciət edib qəbul istəyirəm. Şəxsən məni qəbul edin, mən əlimdəki faktları sizə təqdim edeyim. Sizdən xahiş edirəm. Ağdam dağılıb gedir, Ağdama baxan yoxdur. Mən başa düşə bilmirəm, bu baş prokurorluq hara baxır, bu Ədliyyə Nazirliyi hara baxır. Mən bir belə məktub yazıram, şikayət edirəm. Mənə niyə cavab vermirlər? Niyə bu haqda maraqlanmırlar? Cənab Prezident, bu Ağdam məmurları kimin göstərişi ilə işləyir? Kimin göstərişi ilə işləyir ki, bizim işimizə baxmırlar? Bunlar öz maddi maraqları baxımından iş görür. Valih Məmmədov bu qara cəmaata baxmır. Amma məmurların işinə yaxşı baxır. Xahiş edirəm, buna bir tədbir görəsiniz. Cənab Prezident, sizdən xahiş edirəm. Mehriban xanımdan xahiş edirəm. Bu tezliklə məni qəbul edin. Əlimdəki faktları sizə təqdim edin. Görün, nə gündə işləyir Ağdam məmurları. Zəlil edib bu Ağdamlıları, bu məmurları. Sizdən xahiş edirəm mənim şikayətimə baxasınız. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.